Yoldaşımla 2019-cu ildə tanış olmuşdum. Eşitmişdim ki, narkotik qəbul edir. Lakin görməmişdim. Əvvəl yanımda narkotik qəbul etmirdi. Bir gün gördüm ki, oturub çəkir. Mənə sual verdi ki, çəkmək istəyirsənmi? Cavab verdim ki, istəyirəm. Sonra hər gün onunla çəkməyə başladım. Öz dozasında mənə də çəkdirməyə başladı. Bir də ayıldım ki, bir ay keçib. Bu sözləri Nail Kəmərlinin YouTube kanalına narkotik maddələrin aldəçisi Samirə adlı qadın bildirib. O narkotikin qurbanı olduğunu, bu həyatdan bezdiyini və sağalmaq istədiyini dilə gətirib. Ötən ilin 3 sentyabr tarixində paytaxtın Nizami rayonunda ikinci həyat yoldaşı 27 yaşlı Ayşə Bayramovanı qətlə yetirən Masallı rayon sakini 1989-cu il təvəllüdlü Vüsal Bayramovun məhkəməsi başa çatıb. Vüsal Bayramov Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 228.4-cü qanunsuz silah saxlama maddələri ilə ittiham edilib. Məhkəmədə məlum olub ki, Kirvə Vüsal adı ilə tanınan Vüsal 2010-cu ildə Masallıda ailə həyatı qurub və iki övladı dünyaya gəlib. O 2017-ci ildə Bakıda təsadüfən Ayşəyə məxsus paltar mağazasında olarkən onunla tanış olub və aralarında münasibət yaranıb. Vüsalın həyat yoldaşı ərinin Bakıda başqa qadınla qeyri-rəsmi ər-arvad münasibətində olmasını biləndən sonra ondan Ayşə ilə münasibətə son qoymasını tələb edib. Lakin Vüsal Bayramov Ayşə ayrılmayacağını deyib və xanımı ondan boşanmaq qərarına gəlib və onların izdivacı 2019-cu ildə rəsmən bitib. Bundan sonra Vüsal Bakıda sevgilisinə yeni tikilmiş çox mərtəbəli binalardan birində ev alıb və təmir etdirib. Həmçinin Vüsal 2021-ci ildə Ayşə ilə rəsmi nikaha daxil olub və onların oğlu dünyaya gəlib. Bununla yanaşı ərinin maddi vəziyyəti yaxşı olduğundan Ayşə mağazasını bağlayıb. Lakin bundan sonra Vüsalın maddi vəziyyəti pisləşməyə başlayıb. O qısa vaxtda yeni aldığı evi satmalı olub. Özü ata-anası ilə valideynlərini erkən yaşda itirən Ayşə isə nənəsinin yanında yaşamağa başlayıb. Bundan sonra isə cütlüyün arasında ciddi problemlər yaranıb. Ayşənin nənəsi tez-tez ondan Vüsala şikayətlər edib. Bu, onların münasibətlərini daha da kəskinləşdirib. Nəhayət, sentyabrın 3-də Vüsal soyuq silah hesab edilən bıçaqla Ayşənin nənəsinin evinə gələrək onu gözləyib. Gecə saat 23 radələrində o, Nizami rayonu Şərifli küçəsində həyat yoldaşına hücum edərək onu çoxsaylı bıçaq zərbələri ilə qətlə yetirib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vüsal Bayramova 9 il 3 ay müddətinə həbs cəzası verilib.